Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın xüsusi dəstəyi ilə 2013-cü ildən İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin nəzdində fəaliyyət göstərən Bakı Marionet Teatrı, Fransada 20-ci Şarlovil Mezier Beynəlxalq Marionet Teatrları Festivalında böyük uğur imza atıb və ilk dəfə iştirak etməsinə baxmayaraq adını bu festivalın tarixinə yazdırıb. Teatr Azərbaycanın Fransadakı səfirliyinin və İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin dəstəyi ilə festivala qoşulub. Festivalda Bakı Marionet Teatrı görkəmli bəstəkar Üzeyir Hacıbəylinin Leyli və Məcnun operası əsasında hazırladığı Marionet tamaşası ilə festival iştirakçıları və ziyarətçilərin qəlbini fəth edib. Tamaşa zamanı ilk diqqəti çəkən tamaşaçıların emosiyaları olub. Tamaşaçılar dil bariyerası olmasına baxmayaraq tamaşanı qəlbən yaşayıblar. Tamaşalara bilet axı onlayn satılır burada və 2 ay yarımından qabaq açılıb onlayn satış. Tamaşalara satış başlayandan 15 gün sonra artıq bizim bütün 4 tamaşaya biletlər hamısı satılmışdı. Bəlkə bu gün də elə fikir verdim. Fikir verdiniz, bəzi tamaşaçılar gəlmişdilər, xahiş edirdilər. Hər cür, nə cür olsa tamaşaya baxmaq istəyirik deyə xahiş edirdilər ki, buraxaq onları zala. Düzdür, bizdə Bakıda da xaricdən gələnlər çox olur bizim tamaşaya. Amma burada sırf xarici tamaşaçıdır. Dili bilməyənlər. O yüzden biraz bizdə narahatlıq var idi əlbəttə ki. Birinci tamaşa üçün əlbəttə ki, mən razıyam. Təbii ki, ikinci, üçüncü, dördüncü tamaşalar daha sərbəst olacaqlar aktyorlarda. Bir çox tamaşaçılar gündə 2 dəfə olmaqla 2 gün göstərilən tamaşanın daha çox göstərilməsinə ehtiyac olduğunu qeyd ediblər. Xanım Nağıyeva, Şəhlə Ağalarova, Əfqan Poladlı, Azərtac, Şarlövil Mezier.